Jungle. Yay fəsli olduğundan kök insanlar sürətlə arıqlamağa can atır. Show TV xarici mediaya istinadən xəbər verir ki, diyetoloqlar bunun üçün kartof və qatıq pəhriz menüsünü məsləhət görürlər. Bu diyet sadəcə 3 gün və ya 3 ay fasilə ilə həyata keçirilməlidir. Üstəlik 3 gün ərzində hər gün 3 litr su içməlisiniz. İçki kimi isə yaşıl çay ən yaxşı vasitə göstərilir. Şəkər xəstələrinə isə kartof pəhrizi məsləhət görülmür. 3 gün ərzində 5 kiloqram çəki atmağa kömək edən kartof diyetinin tətbiqi isə bunlardır. Səhər 1 ədəd orta böyüklükdə qaynadılmış kartof, 1 kasa qatıq. Günorta 2 ədəd orta böyüklükdə qaynadılmış kartof, 1 kasa qatıq. Axşam isə 1 kasa qatıq. Bunlardan istifadə edərək 3 gün ərzində 5 kiloqram çəki atmağa yardımcı olacaq. Əməyə qarşılıq olaraq Orxan Şirinli TV-ni bəyənməyi və bildiriş butonuna basmağı unutmayın. Orxan Şirinli, Show TV.